Bildiyiniz kimi biz qaz ölkəsiyik. Işıqda həmçinin vətəndaşlara qarşı bu cür münasibət hakimiyyətin öz vətəndaşını soymaq cəhdidir. Bunun başqa adı yoxdur. Dəyərli izləyicilər, xoş gördük hər birinizi. Kanal 10-un efirində Şamlı Ümindir. Bugünkü qonağım isə yazıcı, dramaturq Eldəniz Quliyevdir. Eldəniz bəyim, xoş gördük sizi. Xoş gördük. Kanal 13-ün tamaşaçılarını da salamlayıram. Xoş gəlmişsiniz. Təşəkkür edirəm Eldəniz bəyim. Eldəniz bəyim, bilirsiniz ki, ilin əvvəlindən Tarif Şurası bir neçə dəfə qiymətləri qaldırdı. Benzinin, dizel yanacağının, qazın, elektrik enerjisinin və suyun qiyməti qaldırılıb. Artıq sonuncu dəfə oktyabrın 16-sında yenidən bağlaşma qərarı verildi. Bu isə insanları daha çox narazı saldı hökumətdən. Sizin bir ziyalı olaraq mövqeyinizi bölüşməyinizi istərdik. Bu bağlaşma ilə bağlı münasibətiniz necədir? Doğrudur bu qərarlar? Əlbəttə doğru deyil. Münasibət burada bir mənalıdır. İstəyirsiniz ziyalı olsun, istəyirsiniz fəhli olsun. Hamının büdcəsinə, hamının yaşam tərzinə toxunan bir hadisələrdir bunlar. Bilirsiniz, yəqin ki, hər hansı bir bağlaşma dünyanın müxtəlif ölkələrində bu təbiidir. Amma bu bağlaşmanın həm iqtisadi, həm də hüquqi əsası olmalıdır. Son bağlaşmalardan danışırsınızsa, qazın və işığın bağlaşmasının heç bir zərrə qədər də hüquqi və iqtisadi əsası yoxdur. Onu əsaslandıranlar, əsaslandırmağa cəhd göstərənlər isə xalqın gülüş hədəfinə çevrildi. Özünüz də şahid oldunuz. Təbii. Bu, indi deyirsiniz, qazın, suyun qiymətinin qalxmağı, bu görünəndir, bu icebergin görünən tərəfidir. Axı, bu enerji daşıyıcılarının qiymətinin bağlaşması hər şeyə sirayət edir. Demək, həyatımızda hər şeyə istənilən ərzağın gediş haqqı, nə bilim, hətta udduğumuz havanın da qiymətinə təsir edir. Onun da miqdarına elə bir təsir edir. Bu, narazılıq doğurur, bəli. Artıq bəzi, hətta bəzi toplumlarda narazılıq başqa bir mərhəliyə keçərək nifrət doğurur. Qaz bildiyiniz kimi biz qaz ölkəsiyik. Enerji, tutaq ki, işıq, işıq da həmçinin. Vətəndaşlara qarşı bu cür münasibət hakimiyyətin öz vətəndaşını soymaq cəhdidir. Bunun başqa adı yoxdur. Günü-gündən onsuz da maddi vəziyyəti, rifahı aşağı olan vətəndaşlarımız bu qışın oğlan çağında, yəni üzümüzə gələn qışın oğlan çağında hansı əziyyətlərlə, hansı maddi çətinliklərlə üzləşəcəyi hamımızı məlumdur. Belə olmaz. Eldəniz müəllim, hər kəsin narazı olduğuna rəğmən, ancaq hökumətdə olan bəzi siyasilər, ekspertlər bu məsələyə bağlaşmaya xüsusi don yendirməyə çalışırlar, insanların rifah halının yaxşı olduğunu qeyd edirlər. Bu insanların danışmağa bir haqqı olmadığı halda, bunlar niyə haqsız yerə bağlaşmanı bir təriflərlə deyir? Siz o cür insanlar həmişə olub, bilirsiniz ki, İndi mən bəzi ifadələri işlətmək istəmirəm, amma hakimiyyətə ayı xidməti göstərirlər bunlar həmişə. Heç zaman bu cür əsasız, iqtisadi əsası olmayan, hüquqi əsası olmayan bağlaşmağa don geyindirmək mümkün deyil. Bu tamam lüt olan bir məsələdir. İstənilən don geyindirmək cəhəti ancaq nifrət, gülüş və demək ironiya ilə qarşılanacaq. Onun üçün mən elə fürsətdən istifadə edib həmin o cür insanlara üzümü tutub demək istəyirəm ki, ayıbdır. Don geyindirməyə qalsa istənilən pisliyə də geyindirmək olar. Hətta o serini qatillər var.
onların da hərəkətinə, terroristin də hərəkətinə don geyindirmək olar. Amma bu hamısı yalandır. Yalancı dondur. Yəni alabəzək bir dondur ki, onun yamaqları göz qabağındadır. Onun üçün mən təəssüf edirəm o cür adamların çıxıb televiziyalarda və yaxud mətbuat orqanlarında bu əsaslı şeyə əsas gətirmək cəhdlərinə təəssüf edirəm. Elə bu don geyindirənlərdən bəziləri də bizim deputatlardır deyək. Bax, bu hansı ki bunlar xalqın təmsilçiləridir, əslində xalqın mənafeyindən danışmalıdır, hökumətin marağından danışırlar. Bunların hökumətin marağından danışmasına haqq vermiyorlar. Bu millət vəkilləri belə deyək də, onu ancaq dırnaq içində işlətmək olar. Əksəriyyəti, tam əksəriyyəti millətdən ya xəbərləri yoxdur, ya da ki, sadəcə milləti hissləri ilə oynayıb onu qıcıqlandırırlar həmişə. Bu dövlət, bu dövlətçilik hamımızındır və biz onu göz bəbəyimiz kimi qorumalıyıq. Əgər hakimiyyət dövlətçiliyə xələl gətirən hər hansı bir addım atırsa və hakimiyyətin bu addımını kimlərsə müdafiə eləməyə cəhd göstərirlərsə, hətta səhv addımını, 100 addımını hamımız təqdir edirik. Gördünüz 44 günlük müharibədə nə müxalifət var idi, nə demək iqtidar var idi. Biz həqiqətən bir yumruq kimi hamımız birləşdik. Çünki hamının bəlkə də o vaxtı həm qan təzyiqi, həm də ürəyinin döyüntüsü eyni cürüyü. Bütün bir millətin. Amma hakimiyyət özü əgər dövlətin dövlətçiliyə müxaliflik eləyirsə bəzi hallarda, səhv addımlar atırsa, ona qarşı da çıxmalıyıq biz. Və o səhv addımlara güllü don geyindirmək istəyən həmən o deputatlar, təəssüf ki, var. Bir də ki, o söz min illərdən süzülüb gələn atalar məsələlərindən biridir ki, xalqın gözü tərəzidir. Bu elə belə qalmayıb ki, bugünə qədər bu məsələ. Həqiqətən, hamı görür kimin kim olduğunu, başa düşür, anlayır. Sadəcə bəzən çarəsizlikdən başını aşağı salıb çıxıb gedir. Bəzisi tüpürüb öz etirazını bildirir. Amma etiraz göz qabağındadır. Və bu etiraz, mən hər dəfə deyirəm, bu bir sinergetik enerjidir. Yəni, burada etiraz, orada etiraz, burada etiraz və bunlar bir yerə birləşib bir partlayış yarada bilər. O da arzu olunmazdır. Onun üçün çalışmaq lazımdır ki, xalqın böyük bir qisminin nifrətinə, etirazına səbəb olan addımlar atılmasın. Və çalışmaq lazımdır. O cür addımları tərifləyən adamlar da idarəçilikdən, nə bilim, vəkillikdən kənarlaşdırılsın. Eləcə hanım, deputatlardan söz düşmüşkən bir məsələyə də diqqət çəkmənizi istərdim. Bu günlərdə sosial şəbəkədə bir lağ obyektinə çevrilək deyərdim. Deputat Cavanşir Paşazadənin statusu. Çünki statusa mən də diqqət etdim. Statusda Azərbaycan yerinə Azərbaycan yazılıb, prezident yerinə prezident yazılıb. Ümumiyyətlə, çox ciddi orfoqrafik səhvlər var. Adi tərəfindən yazılmalıdır, deputat tərəfindən yazılıb. Necə danışır, o cür ifadə edib. Bu cür deputatların parlamentdə əyləşməsinə münasibətimiz necədir? Yox, bilirsiniz, Savad, ümumiyyətlə, Paşazadə eləcə də onun böyük qardaşı. Savad məsələsində bunlar həmişə axsayıblar, bu aydındır hamıya. Məsələlər, misallar çox çəkmək olar onlar haqqında. Amma təksə Savadda deyil, savadsız da olmaq olar. Qramatik səhvlər də eləmək olar. Sadəcə sənin ürəyin, xalqın mənafiyi uğrunda döyünməlidir. Vətənin rifahı uğrunda döyünməlidir. Elə olsa, adam heç bu səhvlər gözə dəyməz. Çobandır bu adam, 6-cı sinif qutarıb, tutaq ki, düz yazmış. Amma sən bilirsən ki, bu adam nə qədər öz vətəni üçün ölümə getməyə hazırdır. Həlbəttə ona hörmətlə yanaşacaqsın. Demək, əgər bu lağ obyektinə çevrilibsə, həmən o Paşazadənin dediyi statusu, düzdür, mən oxumamışam. Çevrilibsə, özü birinci dəfə deyil, onun bir neçə dəfə ilə çıxışları olub.
Bunlar ən əsas məqsədlərini, ən əsas missiyalarını unudublar ki, xalqın, millətin vəkilidirlər. Onun üçün xalqı nə tər yaşayır, hansı mərhumiyyətlərə dözür, hansı əziyyətlərlə üz-üzədir. Əgər bunu anlamırsa, çox pis. Yox, anlayıb yenə də öz bildiyini eləyirsə, ancaq elə kimisə qarşısında əyilmək, kimisə elə yeri düşmüşkən burada onu deyim sizə. Sual işarəsi, nə vaxtsa nida olur. Təsəvvür edirsiniz. Kimisə qarşısında əyilib, bükülüb, təzim eləyib, olub sual işarəsinə çevrilib. O cür sual işarəsinə çevrilmiş nə qədər millət vəkillərimiz var bizim. Təəssüf, çox təəssüf, acı təəssüfsizlə mən bunu deyirəm. Bilirsiniz ki, Şəmkəyin və Cəlilabadın icra başçıları təxminən bir iki ay öncə prezident tərəfindən təyin olundu. Ancaq buna rəğmən Cəlilabadda artıq çox ciddi etirazlar var yeni icra başçısına qarşı. Təxminən bir 15-20 gün olar ki, icra hakimiyyətinin qarşısında böyük bir insanlar aksiya keçirdilər. Yeni icra başçısına etirazını bildirirlər ki, bizi qəbul etmir, problemlərimizi dinləmir. Bu kadr seçimində, kadrların təyinatında problemlər görürük biz. Bu cür insanların belə də icra başçısı təyin olunması bir diqqət edilməli deyilmi? Bilirsiniz, mən belə ümumiyyətlə siyasətin bir ən ali məqsədi insanların maddi və mənəvi rifahının yüksəlməyinə yönəlməlidir. Ən ali məqsəd budur siyasətdə. Və Azərbaycan siyasətinin müəyyən eləyən üç demək dövlətçiliyi təmsil eləyən üç ayaqlı bir sistem var ki, bu qanunçuluq, qanunverici hakimiyyət, icra edici hakimiyyət və məhkəmə hakimiyyəti. Bizdə illərdir ki, həmən ayaqlardan biri ləngər vurur, laxlayır. Bu icra edici orqan. Heç kimə sirdi, artıq bunu heç kim deyə bilməz ki, belə bir şey yoxdur. İcra orqanları, illahdakı icra başçıları, demək, biabr olsalar da, tutulsalar da, həbs olsa da, hətta həbsdə yaxınlarda eşitdim ki, hansısa rəhmətə gedəni də var. Yenə də öz əməllərindən Aqsafanın mı? Yenə də öz əməllərindən əl çəkmirlər. Yəni, ölkə başçısı bunlara tapşırıq da verir, göndərəndə tövsiyələr verir. Gedən icra başçısı elə bil ki, bu nə tilsimdir? Mən anlaya bilmirəm. Doğrudan mı ləyəqətlə, təmiz, vicdanla həmən təyin olunduğu yerin vətəndaşlarının maddi və mənəvi rifahının yüksəlməsi ilə məşğul olmaq mümkün deyil. Doğrudan mı bu? Bir o qədər çətindir. Vallahi billahi, heç kim, hamıya aydındır ki, istənilən icra başçısı onsuz da yaxşı dolanacaq. Amma sən onu halallıqla dolandı, yəni öz vətəndaşlarına da onların rifahı üçün addımlar at. Elə gedən kimi orta mərkəzi küçəni asfaltlayıb, küçənin başına bir heykəl qoymaqla sən işimi bitmiş hesab edirsən. Elə deyil. Çünki o bölgədə yaşayan insanların hərəsi bir taleydir. Hər insanın öz taleyi var. Sən o bütün taleylərə cavabdeysən, icra başçısı. Ay filan kəs. Təmiz ol. Ləyəqətlə işlə, vicdanını itirmə, rüşvət alma, öz vətəndaşlarının ağrısı ilə ağrı, sevinci ilə sevin. Yəni, bu qədər mi çətindir? Amma elə icra başçısı var mı? Məsələ də bundadır ki, demək, biz bu artıq genetik bir qüsura az qala gəlib çıxır, amma kadr siyasətində qüsurların olmağı göz önündədir və inkar eləmək olmaz təəssüf ki. Çox sağ olun, Eldəz, mən təşəkkür edirəm. Siz də sağ olun.